Salam Rövşən bəy, hər vaxtınız xeyir olsun. Salam, hər vaxtınız xeyir olsun. Xoş gördük hər birinizi. Sağ olun. İcazə verin, mən əziz gənclər və bizi izləyənlər Rövşən bəy sizlərə təqdim edeyim. Rövşən bəy, İnsan Mühəndisliyi proqramının rəhbəri və bugünkü mövzumuz da çox gözəl bir mövzudur. Həqiqətən, bayaq qeyd etdiyim kimi, gündən bir mövzudur, aktual və qlobal bir mövzudur. Postpandemiya dövründə ictimai fəaliyyət. Bu haqda danışacağıq Rövşən bəylə, onun tövsiyələrini, məsləhətlərini dinləyəcəyik. Çox maraqlı da gənclərdən gələn suallarımız var Rövşən bəy. Əla. Canlımızda da məncə artıq başlamaq üçün yetərincə Bəli. İzləyici var. Ümumi çıxış üçün söz sizdədir Rövşən bəy, buyurun. İlk olaraq onu vurğulayım ki, təşəkkür edirəm belə bir təşəbbüs göstərmişsiniz və həqiqətən də bəzən elə mövzular var ki, biz həmin mövzularda danışmasaq nəticələr əldə edə bilmərik, fərqi yoxdur, mənfi və yaxud da müsbət nəticələr. Ümumiyyətlə, insanın fəaliyyəti o nəticələrə hesablanıb, bütün səbəblər, bütün qoyduğumuz məqsədlər hamısı bir nəticə üçündür. Və qeyd etdiniz, İnsan Mühəndisliyi proqramının rəhbəriyəm. Artıq 12 ildən çoxdur ki, ictimai fəaliyyətlə məşğul oluram. İxtisasca beynəlxalq münasibətlər ixtisasını sahibiyəm. Həmçinin psixologiya sahəsində ikinci ali təhsilini sahibiyəm. Dünyanın 14 ölkəsində olmuşam və 4 ildən çox xaricdə yaşamışam. ABŞ təhsilliyəm. Başqa özümlə bağlı, yəni demək istədiklərim bunlardır. Amma gələcək üçün mənim də o almaq istədiyim bir nəticə var. O nəticə odur ki, Rövşən Nəcəfov deyəndə onun heç bir təqdimata ehtiyacı olmasın. Heç deyilməsin İnsan Mühəndisliyi proqramının rəhbəri və yaxud da flankəs. Bu da bir belə deyək, nəticə üçündür. Və mövzumuz çox aktualdır. Həqiqətən də bu günlərim Azərbaycanda artıq elə bir dövrdəyik ki, pandemiya dövrüdür və insanlar ola bilsin ki, sosial və ictimai gərginlikdədir. Mən biraz da məsələyə psixoloji yanaşacağım. Amma ki, belə deyək, bu postpandemiya dövründə bir boom yaşanacaq və biz bir şeylə artıq bizim üçün mənzərə aydın oldu ki, bizim vaxtımız oldu ki, trendlərə baxaq, Azərbaycanda kimləri daha çox izləyirlər. Həmişə hər zaman mən bununla bağlı auditoriyalarda da xüsusi olaraq vurğuluyuram ki, həqiqətən də bugün cəmiyyətdə elə trendlər var ki, və bugün bizim üçün çox yaxşı bir mənzərə yarandı ki, o məşhur adamlar, o trenddə olan insanlar heç bir işə yaramırlar ümumiyyətlə və cəmiyyətə heç bir faydası yoxdur, dövlətə heç bir faydası yoxdur. Təbii ki, faydalı olmaq çox həm də məsuliyyət tələb edir. Çünki hər kəs bəzən fədakarlıq etmək üçün sən şəxsi maraqlarını qırağa qoymalısan. Çünki fədakarlıq elə bir hissdir ki, bunu hər kəs bacarmır və hər kəsdən də bunu əslində gözləmək olmaz. Çünki İnsan həyatı elədir ki, onun özü seçir o həyatını, necə yaşayacağını. Məsələn, yaxın zamanda baş vermiş hadisədə, məsələn, biz generalımız Polad Həşimovu nümunəsini gördük, şəxsiyyətini gördük və insan ondan sonra başa düşür ki, yox, həqiqətən də ölümündən sonra belə olsa insan xidmət eləməyi bacarır. Yəni, o elə bir şəxsiyyətdir ki, ölümündən sonra da vətən üçün xidmət eləyir. Burada Mirzə Cəlilin bir sözü yadıma düşdü ki, vətənə xidmət odur ki, öləndən sonra da xidmət eləyə biləsən və öləndən sonra da yaşaya biləsən, kimlərinsə ürəyində, kimlərinsə beynində. Qısa olaraq belə bir şərh vermək istədim sizə. Suallar varsa, təbii ki, cavablandırmaqdan böyük məmnuniyyət duyaram. İctimai fəaliyyətlə bağlı, ümumiyyətlə, sosial və psixoloji addımlarla bağlı. Təbii ki, siz prosesi daha yaxşı istiqamətləndirəsiniz və qısa olaraq deyim ki, daha doğrusu bu nüansı deyim ki, yaxşı radio səsim var. Çox yaxşı. Çox sağ olun. Təşəkkür edirəm Rövşən bəy. Minnətdaram sizə. Bəli, çox gözəl suallarımız var. Həqiqətən də mən ilkin olaraq posteri paylaşanda gənclərdən çox gözəl, amma çox gözəl rəylər aldım. Onlar sizi yaxşı tanıyırlar, onlar sizi gənclərin dostu kimi adlandırırlar. Həqiqətən də çox maraqlı suallarımız var, istər region gəncliyi olsun, istər ümumi gəncliyi olsun.
İlk sualımız belədir ki, Rövşən bəy, ilk öncə bizə maraqlıdır ki, pandemiyadan sonraki dövrdə ictimai fəaliyyətdə hansı ciddi dəyişikliklər gözlənilir? Gəlin, məsələyə bir balaca pandemiyadan əvvəlki duruma baxaq. Bir ictimai fəaliyyət nə idi? İnsanlar ya hər hansısa bir qeyri-hökumət təşkilatına, gənclər təşkilatına qoşulurdu və yaxud da hər hansısa bir mediada məqalə yazırdı və yaxud da hər kəs sosial blogerlik dövrü başlamışdı. Və amma həm də bir növ, belə deyək, məsələn, ictimai fəaliyyətin fəlsəfəsi budur ki, ictimai fəaliyyət özü tərkibində bir neçə istiqamətlərə bölünür. Bunlar siyasi, iqtisadi, mədəni fəaliyyətləri də ictimai fəaliyyət sayılır. Yəni, əgər hər hansısa bir bu günlər, məsələn, tutaq ki, Viner boomu var Azərbaycanda, hər kəs müxtəlif videolar çəkirlər. İndi bəyənilən də var, qəbul edilən də var, edilməyənlər də var. Amma bunun özü də bir ictimai fəaliyyətdir. Məsələn, kimsə sosial mesaj verir bu vasitə ilə, kimsə ümumiyyətlə cəmiyyəti özünə tabe etməyə çalışır, öz fikirlərini yaymağa çalışır, musiqi və yaxud da qısa metrajlı film belə deyə, metodları ilə. Və pandemiyadan əvvəl bir növ standartlar var idi. Gəlin belə danışaq. Məsələn, tutaq ki, bir gənc regionda olsun və yaxud da paytaxtda olsun ictimai fəaliyyətlə məşğul olmaq istəyəndə ya müraciət eləyirdi gənclər mərkəzinə və yaxud da gənclərin universitetdəki tələbə gənclər təşkilatı olsun, həmkarlar ittifaqı olsun və yaxud da partiyaların gənclər təşkilatlarına müraciət eləyirdilər və bir növ oradan bir başlanğıc götürürdülər. Məsələn, könüllülük başlanğıcı ki, müəyyən bir əziyyətlərdən sonra hər hansısa bir artıq orada bir pozisiya tutub daha çox qabağa getmək, daha çox özünü təsdiq etmək və s. və ilaxır. Amma post-pandemiya dövründə mənzərə tamamilə fərqli olacaq. Çünki artıq bir virtuallıq yaranıb və insanlar artıq başa düşdü ki, hər şey o demək deyil ki, evdən çölə çıxıb sən addım ata bilərsən. Amma virtualda bugünlərim adicə informasiya müharibəsi gedir bütün dünyada. Fərqi yoxdur, qarşı tərəfdə düşman var ya yox. Yəni, bir növ informasiyanın hər zaman müharibəsi var və artıq peşə fəaliyyətində belə, özünü təsdiqdə belə, ictimai olaraq özünə nüfuz qazanmaqda belə sən artıq bu virtuallıqdan da istifadə eləyə bilərsən. Yəni, yeni dönəm, yeni trend budur. Məsələn, artıq virtual kimlik formalaşır. Necə ki, Facebook yarananda, mən Facebookun ilk istifadəçilərindən biriyəm Azərbaycanda, 2005-ci ildə Facebooka girmişəm, ilk 40 nəfərdən biriyəm və Facebook bir virtual kimlik formalaşdırdı. O kimlik ki, hətta yeni iş yerləri açdı Facebook. Məsələn, blogerlər çıxdı ortaya, məsələn, videograflar çıxdı, heç vaxt bu qədər dəb olmamışdı, fotoqrafların prosesi başladı. Yəni, və bu artıq ənənəvi, məsələn, fotoqraflar əvvəllər nə edirdi? Hər hansısa bir şadlıq evlərində bəy və gəlin fotosu çəkirdi və yaxud da hər hansısa bir jurnalda və yaxud da mediada çalışırdı. Ona uyğun reportajlar hazırlayırdı. Bu günlərim amma artıq insanlar şəxsi olaraq brendlərini formalaşdırması üçün fotoqraflara müraciət edirlər, videoqraflara müraciət edirlər ki, mənim daha yaxşı şəklim, daha belə deyək, geniş formada və qısa olaraq təqdimatıma ehtiyac var video olaraq. Yəni, bu belə bir boom proses başladı, hansı ki, və son 3 ildə bu artıq pik bir həddə çatdı ki, insanlar hətta Facebookda, Facebooku formal olaraq, ad olaraq götürürəm, sadəcə olaraq bütün bu sosial şəbəkələrin, belə deyək də, yuxarısı Facebookdur və Facebookda hətta insanlar öz hisslərini bölüşürlər, Facebookda hətta evlənirlər, boşanırlar, sevgili olurlar, mesajlar ötürürlər cəmiyyətə və bütün bu proseslər insanlara, amma bir növ bizi qəbullandıra bilmirdi. Yəni, biz daha çox real həyatdan qazanclar əldə etməyə çalışırdı. Fərqi yoxdur, ya maddi və yaxud da mənəvi qazanclar. Amma biz pandemiya dövründə başa düşdük ki, istənilən bir prosesin bir virtuallığı var və biz nə olursa olsun bu virtual prosesin tərkib hissəsindəyik. Yəni, bizim bugünlərim internetdə verdiyimiz reaksiyalar, internetdə yazdığımız statuslar, internetdə qoyduğumuz mövqelər gələcəkdə bizi hər hansısa bir prosesə istiqamətləndirir. Və post-pandemiya dövründə ictimai fəallıq daha çox köklənəcək internet üzərinə. Yəni, hər kəs artıq bilir ki,
onun özünün peşəsi, özünün fəaliyyəti və yaxud özünün fikirlərinə görə onun mediaya məsələn o qədər də ehtiyacı yoxdur artıq və yaxud da televiziya çıxıb mütəxəssis kimi danışmağa ehtiyac yoxdur. O artıq bir səhifə yarada bilər və o səhifədə öz izləyicilərini toplaya bilər və hətta onu gələcəkdə biznesə və yaxud da müştəriyə çevirə bilər. Yəni bu bir növdə biraz psixoloji bir şeydir ki, insanlar artıq özünü təsdiq etmək üçün mütləqdir ki, onun yaxşı profili olsun. Məsələn, artıq dünyada belə bir trend formalaşıb ki, işə götürəndə sənin sosial hesabların alınır. Bəzi Azərbaycan, bəzi böyük şirkətlərində də bu belədir. Yəni, sənin Facebook profilinə baxılır, Instagram profilinə baxılır, Twitterına baxılır, YouTube kanalın varsa o kanala baxılır ki, bu insanın məsələn, sosial həyatı hansı səviyyədədir və necə, hansı, nəyə necə reaksiya verir. Yəni, o reaksiyalardan artıq bilmək olur ki, bu insanın psixologiyası necədir, işə yanaşması necədir, fikirlərini necə ifadə edə bilir və bütün bu pandemiya dövründə bu tam olaraq açıq bir mənzərə yarandı. Və biz başa düşdük ki, əgər biz həqiqətən də cəmiyyətimiz üçün faydalı olmaq istəyiriksə, mütləq yaxşı işlərin və yaxşı insanların yanında olmalı. Yəni, yaxşı o demək deyil ki, onun ürəyi təmizdir, yox. Söhbət konkret olaraq addımlar atan, faydalı, nümunə yarada biləcək insanların fəaliyyətlərinə dəstək vermək, onların bir növdə güclənməsi üçün nə lazımdır? Bizim oradak ki, Facebook dili ilə desək, like etməyimiz lazımdır, share etməyimiz lazımdır, bir post yazmağımız lazımdır və yaxud da koment yazmağımız lazımdır ki, o insan var olsun. Ümumiyyətlə, insanı var edən nəsnələr var. Mən səni görürəm, mən səni eşidirəm, mən səni hiss edirəm, mən sənə toxunuram. Yəni, bunlar insanın varlığını sübut edir. Sən meşədəsənsə, sən heç kimsən. Və yaxud da bu günlərim pandemiya dövründə hər şey virtuallaşıb. Sən virtualda yoxdursansa, mən səni görə bilmirəm, sən var ola bilmirsən. İzah etmək istədiyim budur. Yəni, bu artıq bizim həyatımıza tam olaraq oturdu ki, biz həm də başa düşdük ki, realdan əlavə həm də virtual insanları. Hələ ki, bu qədər. Həqiqətən çox gözəl bir mövzuya toxundunuz. Və genişdən ilk söylədiniz. Belə bir sualımız var. İstər real aləm olsun, istər virtual aləm olsun. Rövşən bəy, internetin zəif olduğu bölgələrdə gənclər fərdi inkişafı üçün nələrə üstünlük verməlidirlər? Baxın, bu da çox maraqlı bir sualdır. Gənclərimiz tərəfindən ünvanlanan bir sualdır. Bilirsiniz necədir? Yəni, mən istəmirəm insanlara deyim ki, get, nə bilim, aya 10 dənə kitab oxu, nə bilim, 20 dənə filmə bax, nə bilim, bilirsiniz necə, insanlar rahat bıraxmaq lazımdır bu mövzudan. Əgər həqiqətən də bu bir insanın kitab oxumağı, bir insanın filmə baxmağı mənim deməyimlə olacaqsa, yəni o oxumasın, heç nəyə də baxmasın. Evet. Çünki ümumiyyətlə biz hər hansısa bir filmə, hər hansısa bir kitabı oxumamışdan öncə, məsələn, mən öz şəxsi təcrübəmi deyim sizə, məsələn, bir filmə baxmamışdan öncə o filmin birinci növbədə treylerini izləyirəm. Rejissoru haqqında araşdırıram, o treylərə yazılmış və yaxud o filmə yazılmış şərhləri oxuyuram ki, bir mənzərə yaradıram film haqqında. Ki, sonra baxandan sonra oturub onu söyməyim ki, bu nə filmdir? Bizdə adətən insanlar filmə baxır, sonra deyir ki, dəyməzmiş, falan beşmiş ki, məsələn, mən əvvəlcədən araşdırıram, artıq bilirəm ki, film mövzusu nədir? Eynən də kitabda, məsələn, bir kitabı oxumamışdan öncə mütləq onun müəllifini araşdırmaq lazımdır. Hətta o müəllifin rəhmətə gedibsə, o müəllifin mütləq yaşadığı dövrü də bir balaca internetdə araşdırmaq olar və ondan sonra o kitabı oxuyanda daha çox sənə yaxşı mesajlar verir. Nəyin ki, kör-körənə, hə, Rövşən Nəcəfov filan kitabı deyib, gedim oxuyum, görüm orada nə baş verəcək. Əgər bir kitabı, məsələn, hər hansı bir səhifəsini açıb, hər hansısa bir abzası oxuyub, o kitab sizi ofsunladısa, o kitabı oxuyun. Yanlış belə olsa oxumaq lazımdır. Yəni, bəzən səhvlər et, çoxlu səhvlər etməliyik. Yəni, özümüzün şəxsi inkişafımız üçün. Çünki biz o seçimlərdə səhvlər eləməsək, sabah biz həqiqəti tapa bilməyəcəyik, sabah biz doğrunun nə olduğunu bilməyəcəyik. Yəni, kiminsə standart bir şey yoxdur. Məsələn, uğurun hər hansı bir düsturu yoxdur ki, bunu elədim, bəzən bizdə uğur hekayələri danışan insanlar var. O, onun hekayəsidir. Onun şanslarıdır, onun həqiqətləridir. O, həmin anda necə davranıbsa, ona bir nəticə gətirib. Amma hər hansı bir düstur yoxdur ki, onda bütün dünya uğurlu və varlı olaraq elə bir şey yoxdur. Yəni, elə bir, məsələn, 100 kitab oxudun,
qurtardı, getdi. Bəzən bizim gənclərimiz bir neçə kitab oxuyurlar və otururlar evdə fikirləşirlər ki, kimsə gəlib bunu kəşf eləyəcək. Kimsə gəlib bunu deyəcək ki, sən Evet. dahisən, gəl bu 1 milyonu bir yerdə xərcləyək. Mən xərcləyə bilmirəm. Amma sən hər hansısa bir kitabı oxusan, həqiqətən də bununla bağlı səndə bir fikir yaransa, yaxşı post yaza bilərsən. Müxtəlif kitab qrupları var, müxtəlif qoşulduğun təşkilatlar var. O üzvlərlə bölüşə bilərsən. Onlar da onu paylaşa bilərlər ki, bu kitab haqqında məsələn hər hansısa bir fikir yazılıb. Yəni biraz məsələyə öz tərəfindən baxmaq lazımdır ki, mən bu cür yanaşıram kitaba və hər kitab yazılan kitabda o demək deyil ki, orada bütün cümlələr doğrudur. Elə bir şey yoxdur. Yəni sən mütləq daxilində suallar verməlisən ki, sən müəllif olsan bunu necə yazardın? Bunu necə ifadə edərdin? Elə. Əziz gənclər, sizləri də salamlayırıq. Buradan aramıza yeni qoşulan gənclər var. Mən istəyirəm Rövşən bəyə bir daha təqdim edeyim. Rövşən Nəcəfov, İnsan Mühəndisliyi Proqramının rəhbəri və bugünkü mövzumuz da həqiqətən çox maraqlı və gündəm bir mövzudur. Postpandemiya dövründə ictimai fəaliyyətlə bağlı olan bir mövzudur. Görürsünüz ki, Rövşən bəy hal-hazırda canlımızda çoxunluq gənclər təşkil edir. Və mən belə bir sual səsləndirmək istəyirəm. Sırf onlardan gələn sualdır. Hal-hazırdakı pandemiya dövründə gənclərə daha çox nəyə üstünlük verməlidirlər? Və karantin günlərində gənclər nə ilə məşğul olmalıdırlar? Ki, ən azından bu stresi də üzərlərindən ata bilsinlər. Birinci növbədə ağıl vermək, bir məsləhət görəcək insan deyiləm, amma tövsiyə xarakterli nələrsə bölüşə bilərəm. İstəyən qulaq asar, istəyən də qulaq asmaya da bilər. Bu onun seçimidir. Amma məsələn, həqiqətən də bəzən oxumaq istədiyimiz kitablar var ki, ona zamanımız olmayıb oxumağa, universitetin dərsləri mi deyək, yəni söhbət gənclərimizdən gedirsə və yaxud da hansısa bir məşğuliyyətlərimiz olub. Məsələn, bugün idman fəaliyyətləri də dayanıbdır. Və hansı ki, nələrisə araşdırmaq imkanımız olmayıbdır. Və bu günlərin biz həmin o etmək istədiklərimizi etməliyik. Hansı ki, kifayət qədər yaxşı zaman var ki, yaxşı filmlər izləmək olar, hansı ki dünyanın yaxşı trend filmləri. Məsələn, əgər bir film dünyada trenddirsə, mütləq o filmə baxmaq lazımdır ki, o film niyə trend olubdur? Və yaxud da bir kitab həqiqətən də bu qədər popsalaşıbsa, deməli orada bir mesaj var ki, insanlar arasında bu qədər bu yayılıbdır. Həmin kitabların siyahısını tutmaq olar, müəyyən insanların, məsələn, çıxışlarını dinləmək olar, zaman ayırmalısan özünə ki, mən oturacağam, məsələn, filan kəsdi, məsələn, belə bir sual ünvanlaya bilərəm ki, məsələn, auditoriya, hal-hazırda bizi dinləyən auditoriya var və o auditoriya bilirdi ki, qonaq tutaq ki, Rövşən Nəcəfovdur. Nə qədər məlumatlıdırlar Rövşən Nəcəfovdan? Bəlkə də canlı yayın qoşub biz orada hamını söyəcəyidik, elə deyilmi? Yəni, sən kimi dinləyirsənsə, mütləq o insanı araşdırmaq lazımdır. Mütləq o insanın fikirləri, o insanın hər hansısa bir fəaliyyətləri var, addımlar var. Elə bir dönəmdir ki, Google dövrüdür, yazırsan nə istəyirsən çıxır. Və mütləq bunu etməlidir bizim insanlarımız. Yəni, tanımalıdır. Yoxsa cəmiyyəti o dırnaqarası məşhurlar bir öz avuşuna alacaq və onlardan da heç bir fayda gələsi deyil. Çox təəssüf ki, məsələn, hətta mən bunu auditoriyalarda eləmişəm. Məsələn, girirəm auditoriyaya, ta ki, deyirəm kim məni tanıyır? Maksimum 3 nəfər əlini qaldıra bilər. Çünki mən kifayət qədər illərdir, yəni müəyyən fikirlər yazıram, saytlarda bölüşürəm, nə bilim, şəxsi sosial şəbəkələrimdə bölüşürəm və s. və ilaxır. Müəyyən müzakirələrdə oluram, televiziyada oluram və s. və ilaxır. Amma nəticə itibarilə, yəni nəticə üçdür. Amma məsələn, sual versəm ki, filan kəsi kim tanıyır? Görsən ki, hamı gülür, hamı əlini qaldırır ki, hamı biz tanıyırıq. Yəni, bilirsiniz necədir? İnsanlarımız mütləqdir ki, fikrin yanında olmalıdırlar. Yəni o fikirlərdə möhkəm tutmalıdırlar ki, tutaq ki bir insandır, danışır, 32 yaşı var və müəyyən bayaq da biraz özümüzü təriflədik ki, bla falan yerlərdə olmuşuq, belə olub, belə olub. Ən azından bir təcrübəm var. Yəni mən həmişə insanlara, müəllimlərimə belə bir sual verirdim ki, həyatla necə bacarmısan? Yəni hər şey bir qırağa. Yaşamaq özü o qədər çətin bir prosesdir ki, və o qədər
güclü bir peşədir ki, bunu hər kəs bacarmır. Və pandemiya dövründə bizim gənclərimiz xüsusən bir nüansa fikir verməlidirlər ki, özləri ilə diyaloq. Axırıncı dəfə özlərinə nə vaxt ayırıblar? Ya özlərinə nə vaxt zaman ayırıblar ki, mən öz zamanımın özümlə apardığım diyaloqla dəyərləndirəcəm öz zamanımı. Yəni özlərinlə axırıncı dəfə nə vaxt söhbət ediblər? Və yaxud da bu günlərin biz mən bunu bizim bu görüşümüzün sonunda da deyəcəm ki, hər kəs 5 il sonraki özünə bir məktub yazsın. Və çox çətin bir şeydir insanın özünə yazdığı məktub. Mənə sən çox yalanlar da danışa bilərsən, çox nə bilim özünlə bağlı təriflər də deyə bilərsən. Amma bu günlərim önəmli olan odur ki, sən özüvə nə danışacaqsın? Yəni özüvə hansı 5 ildən sonraki insan kimdir, hardadır, nədir? Yəni bu günləri mən başa düşürəm, sosial çətinliklər də ola bilər insanın. Bəzən insan nəsə etmək istəyir, onun maddi və yaxud da mənəvi problemləri olur. Amma biz onu vurğulamalıyıq ki, o problemlər hər zaman olacaq. Yəni problem elə bir şeydir ki, o kosmetik olaraq dəyişir. Yəni sən fikirləşirsən ki, məsələn, mən tutaq ki, flankəsin yerində olsam, mənim həyatım çox gözəl ola bilər. Amma istənilən yerdə olmağının asılı olmayaraq sənin hər zaman problemlərin, hər zaman sosial istəklərin, ictimai ehtiyacların olacaq. Bu bir mənalı şəkildə yəni həyatın qaydasıdır, yəni yazılmayan qaydasıdır. Bəli, həqiqətən çox gözəl vurğuladınız, Rövşən bəy. Qeyd etmək istəyirəm ki, müxtəlif ölkələrdə olmuşsunuz, istər səfər xarakterli, istər təhsillə bağlı. Həqiqətən də təcrübəniz cümlələrinizdə görünür. Mən belə bir sual vermək istəyirəm. Könüllü fəaliyyətin hansı üstünlükləri var və bunu nə ilə əsaslandırmaq olar? Nə üçün gənclər könüllü olmalıdır? Mən könüllü fəaliyyətə 17 yaşımda başlamışam, birinci kursda oxuyanda və kifayət qədər də uzun müddətli oldu bu könüllü fəaliyyətim. Amma üstünlüyü nə idi məndə? Mən hiss edirdim ki, mənim özümü kəşf etməyim üçün mütləq hardasa bir könüllülük qabiliyyətimi ortaya qoymalıyam. Və xaricdə təhsil almağım üçün ən böyük dəstəklərdən biri könüllü olduğum təşkilatlar və layihələrin mənə yazılan məktubları idi. Yəni dəstək məktubları idi. Ondan əlavə könüllü həm də iş təcrübəsidir. Sabah sən müəyyən təşkilata qoşulursan, orada bir 10 nəfərlə birlikdə hər hansı bir layihə icra edirsən, amma sabahlarım bunu etməsən, yalnız universitet həyatı yaşasan, sabahlarım hər hansısa bir müəssisəyə gedəndə sən kollektivlə işləyə bilməyəcəksən. Ümumiyyətlə bilməyəcəksən ki, bir insanın aqressiyası və yaxud da bir insanın istəkləri hansı çərçivələrdə formalaşır. Və sən harada susmalısan, harada danışmalısan. Bəzən insan könüllü olmayanda, insan müəyyən fəaliyyətlərlə məşğul olmayanda şərt deyil ki, hər şeyin qarşılığı mütləq maddiyyat olmalıdır. Yəni könüllülüyün ən əsas qaydası onun qarşılığı mənəvi qazanclardır. İnsanlar qazansın. Bəzən məsələn mən bir şey xüsusi vurğulayım burada gənclərimiz üçün stimul olar ki, mən yeni təhsil nazirimiz Emin Amrullayevlə birlikdə könüllü bir proyektdə birlikdə olmuşuq. Tələbəyəm, rüşvət vermirəm kampaniyası. Və biz birlikdə bütün universitetlərə məktublar, bütün tələbələrə müraciətlər eləmişdik ki, sizin əgər haqlarınız pozulursa, kimsə sizdən rüşvət istəyirsə, bizə müraciət eləyin. Və biz bununla bağlı hüquqi olsun, mənəvi olsun öz dəstəyimizi verəcəyik. Və bütün şəhərdə qırmızı lent bağlamışdıq qollarımıza. Və bizim prosesə qoşulan insanlara da qırmızı lentdən paylayırdıq ki, o qırmızı lenti artıq bağlayan tələbə rüşvət verməməlidir. Bir növ ideolojik bir məqsəd idi. Yəni bunu hansı ki onun özü də könüllü fəaliyyətindən çıxmışdı və bu günlərim sənin üçün xoşdur ki, hər hansı bir insanla X bir o vaxtı da söhbət gedir, mən sizə deyim 2008-ci, 2007-ci illərdən ki Azərbaycanda universitetlərdə rüşvət tuğyan eləyirdi. Yəni bu gün
Mən ona sevinirəm ki, Azərbaycanda artıq demək olar ki, çox cüzi bir miqdarda bu hallar qalıbdır, mənfi hallar qalıb Azərbaycan təhsilində. Və bununla da bağlı kifayət qədər radikal addımlar var. Sadəcə o tələbə, əgər hansısa bir universitetdə haqsızlığa uğruyursa, sadəcə o səsini çıxartsın, o məsələ həll olunacaq. Yəni, mütləqdir ki, sən harada olmağını asılı olmayaq, səsini çıxardasan. Yəni, demək istədiyim odur ki, dünənin könüllüləri bugünün rəhbərləridir, bugünün nazirləridir, bugünün iş adamlarıdır, bugünün millət vəkilləridir. Yəni, istənilən prosesdə sima olan insanların hamısının keçmiş tarixində könüllülük var. Yəni, bir könüllülük fəaliyyətinin insan həyatında hansı səviyyəsini qaldıra biləcək ki, insanların hər kəsin məqsədi var ki, mən, məsələn, gedəcəm filan pozisiyada işləyəcəm, nazir olacam, millət vəkili olacam, rəhbər olacam, iş adamı olacam, ictimai xadim olacam. Bunun üçün mütləq sənin yaxşı əlaqələrin olmalıdır. Səni var edən, sənin ətrafında olan insanlardır. Və əgər o könüllü olmasa, sən harada dostlaşacaqsan, harada tapacaqsan o insanlar? O insanlarla bir ideologiya ətrafında birləşirsən, bir fəaliyyət planı üzərində birlikdə çalış, artıq dostlaşırsan. Yəni, mən kifayət qədər Azərbaycan Respublikasının Təhsil Nazirliyinin layihələrində olmuşuq, Azərbaycan üçün öyrət, təhsil avtobusu. Yəni, bu təşəbbüslərin hamısının müəyyən və əsas hissəsi könüllü üzərində qurulub. Və mənim orada çox yaxşı dostlarım yaranıb və mənim orada çox yaxşı çevrəm formalaşıb. Yəni, sənin insanlar olmalıdır sənin ətrafında, sənin yaşamaq, o peşəsini bacarmağın üçün. Yəni, sən tək olsan, sosiallaşmasan, asosial olsan, ümumiyyətlə sənin həyatında daha çox çətinliklər, yəni daha çox mənəvi çətinliklər olacaq. Və sən yaxşı biznes ideyanı olur, sənin ətrafın olmadığı üçün o biznes ideyanı heç ara tətbiq eləyə bilmirsən. Yəni, könüllülüyün əsas önəmli tərəfi budur ki, hər şey gələcəyə hesablanıb. Yəni, hər şey gələcək üçündür. Yəni, indi getdim X1 layihədə könüllü elədim, mənə bir sertifikat verdilər, qutardı, getdi, gəldin evə, evdəkilərin də münasibəti bilirsiniz də necədir. Bu nədir, sertifikat falan beşmək. Yəni, bunlar, amma müəyyən bir zamandan sonra bu mənim də başıma gəlib. Yəni, mən də sizin valideynlərindən, məndə də evdə var. Onlar çünki sovet psixologiyasından böyüyüblər. Onlar fikirləşirlər ki, olan uşağıdır, universiteti bitirdi, hərbi xidmətə getdi, gəldi, bir işə düzəldi, xüsusən dövlət işinə mütləq girməlidir, 9-dan 6-ya ailə həyatı qurdurdu, qurtardı, getdi, bir ildən sonra da mənə nəvə verməlidir. Amma artıq dövr o dövr deyil, yəni 21-ci əsrdir, elmin fontan vurduğu bir əsrdir, elm əsridir. Yəni, informasiya əsridir, yəni, çox ağırdır. Sən gündəlik gör nə qədər informasiyalar qəbul edirsən gündəlik. Məsələn, bu günlərin biz adicə burada bir webinar edirik və sizlə artıq bir şəxsi tanışlığımız yaranır. Sabah hər hansısa bir layihədə biz birlikdə əməkdaşlıq eləyəcəyik. Çünki niyə artıq bir-birimizi gördük, bir-birimizi eşitdik, bir-birimizi hiss etdik. Könüllülükdə də bu belədir. Sən rəsmi işlərdə heç vaxt dostlaşa bilmirsən. Heç vaxt o səmiyyəti yarada bilmirsən, heç vaxt o fədakarlığı hiss etdirə bilmirsən könüllükdə, amma sən çox rahat olsan, çünki maddiyyat güdmədən hər hansısa bir addımlar atırsan, onda da enerji bir qorsan və insanlar sənə o enerji və inanırlar. Yəni, könüllüyü bir enerjidir. Sən onu yaşamasan zamanında, müəyyən bir yaşa çatandan sonra o həyatın olacaq kaşlardan ibarət. Kaş, universitetdə bu nə dərdim, kaş, o nə dərdim? Kaş filan kəsləri tanıyardım, kaş mən o tədbirdə, o nə bilim, webinarda o insana fikirlərimi yazardım, o insana yaxınlaşardım, tanış olardım, foto çəkdirərdim. Bunlar çox gözəl bir şeylərdir. Bunlar səni sosiallaşdırır. Suala cavabım bitdi. Həqiqətən, Rövşən bəy, o qədər dolğun izah etmişsiniz ki, mən bayaqdan kommentlərə baxıram. Gənclər sadəcə təsdiqləməklə yetinirlər həqiqətən. Təsdiq və xoş sözlərdən ibarətdir bütün kommentlər. Mən belə deyim, yenə də qeyd etmək istəyirəm ki, çox, amma çox dolğun çıxışlar etdiniz. Məncə gənclərimizi çox gözəl qan elədi. Belə bir artıq ənənəvi sualımız var bizim, əziz Rövşən bəy. Gənclərə kitab və film tövsiyələriniz nələr olardı? Tövsiyə etməyi sevməsəz də, amma biz bugün sizdən tövsiyələrinizi alaq. Ümumiyyətlə, kitablarla bağlı mən
ən əsas mənim üçün məs Azərbaycan tarixində ən böyük şəxsiyyət Mirzə Fətəli Axundovdur. Yəni, Azərbaycan maarifçiliyinin əsasını qoymuş insan. Yəni Mirzə Fətəli Axundovu istənilən bir Azərbaycanlı, hətta nəinki Azərbaycanlı, dünya insanı olmaq istəyən fikirlərinin sərhədlərini aşmasını istəyən insan mütləq Axundovla tanış olmalıdır. Özü də çox yaxından tanış olmalıdır. Mirzə Fətəli Axundovla. Çünki Mirzə Fətəli Axundov elə bir şəxsiyyətdir ki, yəni mən onu hər dəfə təkrarən araşdırdıqca, oxuduqca mən deyirəm ki, bir insan bu qədər qüdrətli ola bilməz. Bu qədər böyük ola bilməz. Məsələn, Kemal Dövlə məktublarını mütləq oxumaq lazım. Mən bununla bağlı, kitablarla bağlı indi spontan olaraq fikrimə gələnləri deyəcəm. Amma bu webinarımız bitəndən sonra mənim dostlar mənim profilimə girərlər. Statusa o bir kitab siyahısı atacağım. Bunu bir neçə il bundan qabaq bir qəzetdə kitab rəfi proyekti var idi. Orada vermişdim o siyahını. Düzdür, siyahında dəyişikliklər var. Amma yerli ədəbiyyatdan Mirzə Fətəli Axundovun ümumiyyətlə tam olaraq oxunmasını istəyirəm. Kemal Dövlə məktublarını mütləq oxumaq lazımdır. Bu sənin, mən hətta iddia edirəm ki, dünyada Kemal Dövlə məktublarını bütün insanlar oxusa, heç kim terrorist olmaz. İkinci, Əli və Nino'nu mütləq oxumaq lazımdır. Çünki Əli və Nino romanı Amerika prezidentinin stolüstü kitablarından, 100 kitabından biridir. Yəni, Qafqazı və bizi tanımaq üçün ən gözəl kitabdır. Və orada mistik məqamlar var. Əli obrazı, Nino obrazı və s. Təbii ki, Cəlil Məmməd Quluzadəni heç vaxt unutmamaq lazımdır. Ümumiyyətlə, marifçilərin külliyyatı çox vacibdir. Bizim, məsələn, biz orta məktəbdə marifçiləri testə görə oxumuşuq. Və heç dərk etmədən əzbərləmişik ki, testə yaxşı yazar. Yusif Vəzir Çəmənzəminli çox Azərbaycanlı, məsələn, O Qızlar Bulağı əsəri var, Studentlər əsəri var. Mütləq onu yenidən, əgər məktəb vaxtı oxumuşsa, mütləq yenidən oxuyun. Çox yaxşı fikirlər yaradılacaq sizdə. Dünya ədəbiyyatından Turgenev, Atalar və Oğullar. Ondan sonra Voynich'in Ovud romanı. Bir Ovud 1 və Ovud 2 gedir sındırılmış dostluq. Ondan sonra George Orwell'i oxumağı məsləhət görürəm. Heyvanistan əsərini və 1984. Hətta Orwell'in Parisdə və Londonda qara qəpiksiz. Pulsuzluğun insanı, hətta pandemiya dövrü üçün ən yaxşı kitablardan biridir. Pulsuzluğun insan həyatında, insan psixologiyasında hansı nüanslar yaradır, hansı mənzərələr, hansı xəstəliklər yaradır. Onun hamısını çox gözəl təsvir edib yazısımız. Ondan əlavə dünya ədəbiyyatından mən klassiklərə çox bağlıyam. Modernlərdən də Cecektiv və belə deyək də o ruslar ona Semiçka kitablardır. O kitablardan biraz uzaq durmaq lazımdır. Çünki daha çox söz ehtiyatı verir sənə və yəni səni düşündürmür. Məsələn, psixoloqlardan deyə bilərəm, Freydi oxumaq lazımdır. Mütləq Sigmund Freyd araşdırmaq lazımdır Freydi və razılaşmayacağınız çox məqamlar olacaq Sigmund Freydin. Ondan sonra Nietzsche-ni oxumaq lazımdır. Schopenhauer çox yəni, möhtəşəm insan iradə fəlsəfəsini qoyan adamdır bu insan. Yəni, bunun əsasını qoyub. Və bizim və hal-hazırda olan müasir ədəbiyyatları da göz gəzdirmək lazımdır ki, məsələn, tutaq ki, Azərbaycan son 3 ildə, 4 ildə Milli Kitab Mükafatının qalibləri olan romanlar var. Yəni, bizim hal-hazırki müəlliflərdir. Və onları oxuyanda bəzən sənin təsvir etmək istədiyini o müəlliflər təsvir ediblər. Və mən təkcə bədii ədəbiyyat yox, mütləq şairlərimizi keçmiş və indiki şairlərimizi də mütləq oxunmasını tərəfdar. Yəni, məsələn, müasirlərin bir neçəsini adını çəkə bilərəm. İndi ki, tarixi şairlərimizi hamımız tanıyırıq. Şəhriyar Delgəranidir,
Akşin Yenisey'di. Ondan sonra Ramiz Rövşen'di. Kismet'ti. Keramet Böyükçü öldü. Yani bu insanlar bile rastlaşmayacağınız çok şeyler olabilir. Ama önemli olan odur ki sen öz fikri ve karşı olan fikirlere de mütləq oxumalısın. Ki sabahları müqayisə edə biləsən. Bəzən insan 10 il bir həqiqəti tutur və 10 ildən sonra hər hansı bir cümlə tapır. O cümlə onun 10 illik həqiqətini bastırır. Və sən onda başa düşürsən ki, sən 10 il yaşamamsan. Niyə? Çünki 10 il özünə o niyə sualını verməmsən. Heç vaxt müzakirə etməmsən, çəkişməmsən özündən. Yəni, bəlkə də, yəni, məsələn, mənim şəxsi kitabxanımda 500-dən çox kitab var. Və yəni, mən onun hamısının adını çəkə bilmərəm. Sadəcə o mənim üçün maraqlı olan odur ki, məni düşündürən, hər an bayaq dediyim kimi kitabı açıram, abzasa baxıram və o abzas artıq məni düşündürürsə, birbaşa qərar verirəm, mən bu kitabı əldə eləyəcəm. Və yaxud da internetdə və yaxud da hər hansı bir mediada oxuyuram müxtəlif kitablar haqqında. Bizim müasir tənqidçilərimiz də var, onların yazılarından baxıram, oradan tövsiyələr alıram ki, ha, okey, bu kitabı çox yaxşı analiz eləyibdir və bir də mən oxuyum, bir də mən bax, öz baxışımı verim buna analizə. Yəni, bilirsiniz, kitab ümumiyyətlə gündəlik tələbat yemək kimi. Yəni, Evet. mən falan yaşıma qədər oxuyacağım, ondan sonra oxumayacağım, elə bir şey yoxdur. Yəni, kitab sənin dünyada yani hatta bununla bağlı bir statistik açıklamışlar ki bir insan ömrü yetmir ümumiyyətlə dünyadaki bütün kitabları okuyup tarmağa. Yani sen ne olursa olsun senin ihtiyacın olan kitapları okumalısın. Yani ve en esas məqamı deyim ki ne olursa olsun birinci növbədə öz peşənə ait kitabı oxu. Yani mesela sahen marketingdir. Marketingi koyup gedib qalın qalın bədii ədəbiyyat oxumağa ehtiyac yoxdur. Yəni əgər əlavə zamanın varsa, onu bədii ədəbiyyata ayır. Çünki sənə lazım olan öz sahəndir. Yəni Amerikanların çox yaxşı bir sözü var. Deyir bu qədər ağıllısansa, niyə ağlın qədər pulun yoxdur? Yəni əgər sən oxuduqlarını, öyrəndiklərini hər hansısa bir prosesdə tətbiq eləyə bilmirsənsə, bu deməkdir ki, sən onu oxumamısan və yaxud da sənə Evet. lazım olmayan bir şey oxumusan. Yəni nə olursa olsun insan birinci növbədə öz məsələn, mən insanlara heç vaxt tövsiyə etmərəm ki, get Hegel'in hüquq fəlsəfəsini oxu. Nə qalınlıqdadır o? Və yaxud da mənim sahəmdir bu psixologiya. Hüquq psixologiyası kitabı var nə boyda? Yəni insan onu oxumağa başlayanda səbri çatmır. Amma bu mənim sahəm olduğu üçün mən məcburam onu oxumağa. Mən birinci növbədə mənim üçün bu günlərim psixologiyaya aid elmi kitablardır. Ondan sonra bədii əsərlərdir, romanlardır. Və dünyaya belə deyək, o bəzən dünyanı qatan fikirlər var. Məni daha çox onlar maraqlandırır. Ki bu insan, ya məsələn, tutaq ki, dünya dövrünü üç şəxsiyyət tamamilə fikir, belə deyək də, qasırğası yaradıb. Kopernik, Darwin, Sigmund Freud. Ya bu üç şəxsə gəlir deyir ki, bütün həqiqətlər yalandır. Biz öz yalanımızı təqdim edib bunu həqiqət olaraq sizə deyəcəyik. Nə qədər onlar haqqında küllü miqdarda onlara əks olacaq fikirlər, kitablar yazılıb, fikirlər söylənilib. Amma yenə də onların da bir həqiqəti var. Söykəndiyi və istinad etdiyi həqiqətlər var, tapdıqları var. Ya həqiqət o vaxt güclü olur ki, onu sən özün tapırsan. Mən sənə deyə Evet. bilmərəm ki, gəl burada həqiqət var, onu götür. Onda o sənin heç vaxt doğman olmayacaq. Sən onu lazım onu unutulayacaqsan. Amma bir insan ki, həqiqətini özü tapırsa, o heç vaxt o həqiqətini buraxmaq istəmir. Çünki bilir ki, bu insan psixologiyasıdır. Yəni, səmimi, belə deyək, qeyri-səmimi xoşbəxtlikdənsə, səmimi bədbəxtlik yaxşıdır. Bugün sosial şəbəkələrdə amma özünü çox güclü göstərir.
Hamı ən yaxşı fotosunu paylaşır. Bu həmişə insanlar həmişə belə olub. Biz bəzən qınıyırıq. Buna bax, bunun paylaşdığı şəkilə bax. Toylarımızı xatırlayaq. Neçə aydır toy yoxdur. Və toylarımızı xatırlayaq. Xanımlarımız podiumda yeriyirmiş kimi, model kimi gəzirlər. Kişilərimiz də hamısı müstəntiq kimi. Bir saat sonra nə baş verir mənzərə? Darmadağın hər şey. Yəni, bu normaldır. İnsanlar çalışır ki, başqalarının özünü çox güclü göstərsin, çox ağıllı göstərsin. O hər şeyi bilir. O fikirləşir ki, bu olsa o həmin pozisiyada bu çox şey edər. Amma həmin pozisiyada bir gün olur və görür ki, yox, heç sən bunu düşündüyü, ümumiyyətlə bunun düşündüyü heç nə yoxdur oradan. Filmlər məsələsində isə filmlər biraz, belə deyim də, yəni, heç vaxt film tövsiyə eləməmişəm. Amma bir film var. Bugün xalq, ilk olacaq. Xalq Larry Flint'ə qarşı. Filmin adı beləndir. Xalq Larry Flint'ə qarşı. O filmi mən izləməyi tövsiyə edərəm. Yəni, o film sadəcə olaraq çoxlu suallar və mübahisələr yaradacaq səndə. Səbrivi sıxıb başdan ayağa baxmaq lazımdır o filmə. Və ondan sonra qərar vermək lazımdır ki, mən bu film nə verdi və bu film məni nəyə istiqamətləndirdi. Və bununla bağlı başqa, məsələn, daha çox tövsiyə edərəm ki, Cannes Festivalının qalibi olan filmlər var, qısa metrajlı. O filmlərə mütləq baxmaq lazımdır. İndi məsələn, yeni platformalar yaranıbdır, Netflix, nə bilim, Blue, Azərbaycanda da deyəsən müəyyən bununla bağlı cəhdlər edilir. Amma o da bir tələbatdır, serial tələbatı. O da olmalıdır insanlar. O bir, amma o daha çox istirahətdir. O tip filmlər istirahət filmləridir. Məsələn, kitablar da var elə, istirahət kitabları. Sən sadəcə informasiya toplamaq istəyir və yaxud da söz bazası artırmaq istəyir. Məsələn, bəzən biz nitq təlimlərində tövsiyələr edirik ki, məsələn, ölüm olan materiallar oxuyun. Məsələn, görmüşsünüz, qəzetlərdə o vaxtı kriminal xəbərlər 5 cümlə ilə sənə bütün mənzərəni ifadə edirlər. Bütün təsvir edə bilirlər hadisəni. Yəni, bu nədir? Lakonika. Qısa və aydın danışıq dilini öyrədir sənə. Ki, sabahlarım sən mənim kimi burada uzun-uzadı danışmayasan. Yox, çox sadəcə xoşdur, olaraq yox. Fikirlərimi da oradan da bölüşmək istəyirdim. Çox xoşdur. Və kitab və filmlərlə bağlı dostlar, onu deyirəm ki, İstənilən kitab, istənilən film bir əziyyətin, bir təcrübənin bəhrəsidir. Yəni, orada insan əməyi var, orada insan xoşbəxtçiliyi və yaxud da bədbəxtçiliyi var, orada insan həyatı var və onun heç birisi bu pisdir, bu yaxşıdır deyə müqayisə etmək olmaz. Sadəcə olaraq, yenə deyirəm, kitab olsun, film olsun, əvvəlcədən o hər ikisini araşdırın, daha sonra onun özünüzü tam ona hazırlayın. Konsantre olun və ondan sonra o filmi izləyin və yaxud da kitabı oxuyun və mütləq də qeydlərinizi aparın oxuduğunuz kitab haqqında. Yəni, bu kitab sənə nə verirdi? Məsələn, bir 10 cümləli qeyd elə üçün üçün. Şərt deyil ki, o kitabdan nənasa bir cümləni seçib yazasan dəftər və. Yox, sən o kitab bitəndən sonra nə anladın ümumiyyətlə? Yəni, müəllif nəyi demək istəyir, nəyi çatdırmaq istəyir və yaxud da film olaraq. 1 saat yarım sənin zamanını alır, 2 saat zamanını alır bir film. Və sən 2 saatdan sonra qərar verməlisən ki, müəllif nəyi çatdırmaq istədi sənə, nəyin mesajını vermək istədi. Bəlkə də heç çatdıra bilmədi sənə. Sadəcə olaraq müəyyən, nə bilim, davadalaş epizodları sadəcə o sənin üçün maraqlı gəldi. Ola bilər, normaldır, insandır bu. Hər kəsdən də dahilik gözləmək olmaz. Hər kəs, nə bilim, alim ola bilməz. Hər kəs, kimsə elm adamı olacaq, kimsə yaxşı biznesmen olacaq, kimsə fəhli olacaq, kimsə, nə bilim, səni təsəvvürə gətirə bilməyəcəm bir iş sahəsində olacaq. Yəni, bu günlərim elə peşələr var ki, baxırsan ki, insan öz yolunu tutub, məndən də daha çox pul qazanır. Adam çox xoşbəxtdir, adam çox rahatdır. Yəni, insanları nəyəsə təhrik eləmək, ümumiyyətlə, qəti əleyhinə. Sadəcə olaraq, məsələn, mən bu günlərim beynimdə yaratdığım faylları açıram və bunu share edirəm
size post edirəm sizin vasitənizdən digər gənclərimizə. Onlar oradan kim üçünsə hansısa həqiqətsə onu götürəcək. Yoxsa mənim dediyim hər şey qanundur və ya da qaydadır, belə bir şey yoxdur. Ya, mən də burada çox yanlış fikirlər söyləyə bilərəm. İnsanlar razılaşmadığı fikirlər söyləyə bilərəm. Ya, normal bir şeydir. Yəni insan hər şeylə razılaşacaq deyə bir şey yoxdur. Cəmiyyət iki halda məhv olur. Ya insanlar hər şeydən razıdır, ya da insanlar hər şeydən narazıdır. Bu balans Bəli. Olmalıdır hər zaman. Şəxsi həyatımızda da, cəmiyyətdə də bu. Bu belə olmalıdır. Dostlarımızın sualları var mı? Kommentlərə baxıram bayaqdan. Həqiqətən də bütün, mən ilk canlı deyil, bu bir neçə canlımız olub. Həqiqətən də mən bunu şablon olsun deyə demirəm. Çox dolğun və zəncirvari danışdınız, Rövşən bəy. Sözün əsli mənası mövzular ard-arda gəlirdi. Mən burada super, əla möhtəşəmlər görürəm və görürəm ki, bir neçə gəncimiz də qeyd edir ki, qəlb atmayın, donur. Yəni, efir o qədər sevilib ki, artıq canlı o qədər sevilib ki, onlar efirin donmasını istəmir sözün əsli mənasında. Sualımız yox, ancaq təsdiqimiz var, Rövşən bəy. Mən sizə çox təşəkkürlər edirəm həqiqətən. Çox-çox minnətdaram. Çox gözəl çıxış oldu sözün əsr mənasında. Gənclərimizin ürəyic oldu. Siz fərqliliyinizlə, fərqliliyiniz nədədir mən onu qeyd etmək istəyirəm ki, çox reallıqdan danışırsınız. Gənclərin elə bir daxilindən danışırsınız. Bu da sizin yaxşı eşitməyinizdən və bugün sizi çox gözəl cümlələrlə, ifadələrlə bu pandemiya dövründə olan mövzuları bizə çox yaxşı çatdırdınız həqiqətən. Reallıqdan və zəncirvari mövzulardan danışdınız. Onun üçün mən təşəkkür edirəm. Hal-hazırda gənclərimiz də sizə təşəkkür edir. Mən qeyd etmək istəyirəm ki, bugünkü qonağımız Rövşən Nəcəfov, İnsan Mühəndisliyi Proqramının rəhbəri. Mövzumuz isə postpandemiya dövründə ictimai fəaliyyət idi. Həqiqətən çox maraqlı bir mövzu idi. Biz sizə təşəkkür edirik, Rövşən bəy. Çox sağ olun. Kiminsə sualı, tənqidi, hətta təhqiri də ola bilər. Düzdür, təhqirə görə artıq qanun qəbul olunub. Kiminsə pulu çoxdursa, söyə bilər, problem yoxdur. Heç kim söhüşünə sportalanmayıb. Amma suallar, tənqidlər və təkliflər varsa, böyük məmnuniyyətlə dinləməyə hazıram. Və sizin bu dəvətiniz mənim üçün çox xoş oldu. Bunu xüsusi vurğulamaq istəyirəm. Sizin rəhbərliyi olsun, onların hamısına minnətdaram. Və sonda isə bunu deyim ki, əgər hər hansısa bir bu bizi izləyən insanlarımız, insan mühəndisi olmaq istəyən, həqiqətən də hər hansısa bir təşəbbüsü, təklif olan insanlar çəkinmədən müraciət etsinlər. Məni tapmaq çox asandır. Bütün sosial şəbəkələrdə varam. Və insanların hər zaman tənqidlərini, suallarını eşitməkdən böyük zövq alıram. Çünki onlar olmasa mən özümü inkişaf etdirə bilmərəm. Bizim də işimiz insanlarlandır. Sonda onu deyirəm ki, bizi izləyən hər kəsdən öz gələcəyinə məktub yazmasını istəyirəm və bununla bağlı mənim Instagram profilimdə bir posta var, paylaşım var, ona baxa bilərsiniz. Özünüzə bir məktub yazırsınız, məsələn, hətta çox sadə dildə nətər sənə, bax belə. Və hətta xanımlarımız yaza bilər ki, nətər sənə az. Bax belə, özünüzə çox səmimi, bu çox çətin bir şeydir, inanın mənə. O məktubu mənim e-mail ünvanıma göndərə bilərsiniz və 5 ildən sonra siz unutsanız da mən o məktubu sizə geri ünvanlayacağım və gələcəkdə mən sizi bugünkü günümüzə səyahət etdirəcəm. Yəni zaman maşınına minəcəksiniz. Çox sağ olun mən dinlədiyiniz üçün. Qulaqlarınızı yordumsa üzrlü sayın. Var olun ki hamımız var olaq. Uğurlar hər birinizə. Minnətdaram. Çox sağ olun Müsəmmə. Çox xoş idi. Biz sizə dərin minnətdarlıq bildiririk. Özünüzə yaxşı baxın. Sağ olun sizdə.